verib o keçsinlər. Sən keç. Tələmə, ey tələmə. Yol mən yol açıram, sən durmusan mənim qabağımda. Sən heç çəkmirsən, çəkmirsən. Qardaş, biraz aralı yanında, qurba olaram, nə var mıyam burada? Kənara çəkin, biraz aralı yanında. Çox söz deyə bilər, aydın, hamımızın müəllim olma deyə bilər ki, Meyxanan böyük, ikisi böyük, sütunlarla bir gəl. Allah rəhmət eləsin, başımız sağ olsun, millət meyxanan böyük. Xan sənəti bütün, yəni, hal-hazırda burada bir 1500-1000 nəfərdən çox adam var. Hələ gəlir, axıntılar gəlir, böyük sənətkarımız demişik, Meyxanan sənətinin böyük sütunlarından biri. Yəni, böyük itkidir bu meyxana sənəti üçün. Bütün meyxana deyənlərin başı sağ olsun. Azərbaycan xalqı böyük sənətkar itirdir, valla. Yəni, aydın kimi meyxana deyən bir də bu sənətə gəlməyəcək. Heyiflər olsun, yəni, çox heyiflər olsun ki, biz elə bir sənətkar itirdik. Siz də sağ olun ki, yəni, bunları lentə alırsınız. Allah sizi var eləsin. Əzizlərinə də səbir diləyirik Allahdan. İnşallah ki, aydın unudulmayacaq, həmişə tarixdə qalacaq, yaddaşlarda qalacaq. Böyük bir sənətkarımız, yəni Azərbaycan meyxana sənətində, mən bayaq da bunu dedim, qeyd elədim, meyxana sənətinin 3-4 dənə böyük sütunları var idi ki, yəni meyxana onların üzərində dayanırdı. O sütunlardan biri də
Aydın rəhmətli idi. Yəni hər zaman meyxana sənətinin, meyxana sənətinə hörmət edənlər, meyxana sənətini yaşadanlar Azərbaycan xalqı Aydın unutmayacaq.